Azərbaycana qanunsuz yolla siqaret keçirən şəxs saxlanılıb. Tovuz Gömrük İdarəsinin gömrük hüquq pozmalarına qarşı mübarizə şöbəsindən daxil olan məlumat əsasında idarənin sınıq körpü gömrük postunda Gürcüstan Respublikasından Azərbaycana VAZ-21-013 markalı nəqliyyat vasitəsi ilə gələn Azərbaycan vətəndaşının avtomobili saxlanılıb və gömrük baxışı keçirilib. Baxışdan öncə sürücü üzərində və idarə etdiyi nəqliyyat vasitəsində gömrük nəzarətindən gizlədilmiş hər hansı predimentin olmadığını bildirib. Sonra nəqliyyat vasitəsinə gömrük baxışı keçirilib və avtomobilin sağ və sol qanadlarının altında 3880 ədəd üzərində Sakurorta yazısı olan siqaretlər aşkar edilib. Faktla bağlı araşdırma aparılır.